Salam Ömer Bey, akşamınız xeyir olsun. İlk öncə baxmayaraq ki, məğlub olduq, futbolçularımı təbrik etmək istəyirəm. Yəni minimum yəni qarşımıza qoyan vəzifəni yerinə yetirdik. Və bugün əlbəttə ki, biz çox istəkli idik qalib gəlməyə. Bugün yəni futbolçularına bir tapşırıq verilmişdi ki, istənilən nəticədə biz hücumdan geri çəkilməli deyilik. Və sənə kim bunu gördüm, xeyli sayda qol epizodları əlbəttə ki, yəni istifadə etmək lazımdır, heç olmasa bazılarından, amma hər bir halda biraz həyəcan, istər-istəməz biraz heç nədən buraxılan qol və hər bir halda futbolçularından çox razı qaldım. Yəni bu il həqiqətən çox uğurlu bir oyunlar keçirdilər. Bütün oyunlarda demək olar ki, eyni istək, eyni sürət, eyni dinamika və eyni qarşımıza qoyulan tələb və daha çox hücumda olmaq, daha çox rəqib meydanda oyunu qurmaq və yəni çox razı qaldı futbolçularından. Və rəqibi təbrik etmək istəyirəm, əlbəttə ki, onlar da istəkliklə qalib gəlməyə və göründü ki, onlar istədiklərinə çatdılar, amma biz istədiyimizi tam əldə edə bilmədik. Amma mənim istədiyim bugünkü oyunda daha çox nəticədən də çox, yəni belə oyunlarda futbolçuların oyuna köklənməsi idi. Mən bugün onu da gördüm və həqiqətən çox razı qaldım futbolçularından. Hər birinə qarşıdakı oyunlarda oyunlar arzulayıram və hər birini qucaqlayıram.